Salam, atəşkəs olduğuna inanıb, özü-özünü aldadan və bu inancına görə də bir ucudan vətən oğullarını, vətən torpağını tapşıran mübariz, amma səbirli xalqım. Bəli, səbir deyə-deyə, lazım əfəndini gözləyə-gözləyə itirdik və itiririk torpaqlarımızı, övladlarımızı, hörmətimizi. Dünya bizə torpaqlarını geri ala bilməyən qorxaq millət kimi baxır. Gəlin, özümüzə bir sual verək. Biz beləmi xalqıq? Məyər biz qorxaqıq? Harada idik, hara gəldik, necə idik, necə olduq və ya bizi nə günə qoydular? Arda-arda ordumuz 2 şəhid verdi. Mayor Agil Omarov və əskər Elşən Xəlilov. Allah rəhmət eləsin, amma Allah səbir verməsin. Verilən xəbərlərə görə əskər Elşən Xəlilovun ölüm əmrini verən Ermənistanın müdafiə naziri David Tanayan bunu icra edən əskərləri təltif edib. Bəs biz nə edirik? Bizim müdafiə nazirimiz nə edir? Hə, yadımdan çıxmışdı. Lazımı ən çox gözləyən məhz odur. Əvəzində gülünc açıqlamaları ilə onsuz da əsəbi olan xalqı bir az daha əsəbləşdirən Zakir Həsənov deyir ki, sülh yolu ilə alınmazsa torpaqlarımızı digər yolla alacağıq. Biz hələ ki çalışırıq sülh yolu ilə. Sülh yolu ilə alınmazsa digər yola da biz əl atacağıq. Bunu hamısı bilirlər. Bir dəqiqə də gələcəkdə qorxursuz. Hamınız qorxaqsınız. Hələ ki beynəlxalq belə deyək, vəziyyət bunu bizə imkan vermir. Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Ha, bəs türündə. Bugün sabah artıq 20 il olacaq ki, eyni nağılı danışırsınız millətə. Hər bir ordu rəhbəri bütün dünyada, bütün ölkələrdə vəzifəsi ordunu daimi döyüş vəziyyəti, yüksək döyüş vəziyyətində saxlamaq və ordunu müharibəyə hazırlaşmaq. Təbii ki, olan vəziyyətə uyğun və qabaqda irəlidən gələn təhlükələrə uyğun. Ay qardaş, ay əmi, ay cənab, ay müəllim, hansı qarşıdan gələn təhlükə? Ay kişi, torpaqlar düşməndədir. Dirtalot parkını yeniləyibdi. Bizim istifadəmizdə ən müasir, bilirsiniz ki, Mi-35, Mi-24N, Mi-17 helikopterlər var. Aptos! Hörmətli general, siz bu saydıqlarınızı deyəsən kolleksiya üçün yığırsınız. Bunları bizdən yığılan vergilərin hesabına büdcəyə yığılan vəsaitdən alıb veriblər ki, bu silahlardan düşmən əleyhinə istifadə edərək torpaqları geri alasınız. Yəni ki, ermənilər, işğal olunmuş Qarabağ və biz. Bu silahlarla ermənilərdən Qarabağı geri almaq. Anladınızmı? Yazın Azərbaycanın inkişafından, yazın Azərbaycanın günü gündən, belə deyək, dünyada artan nüfuzundan. Zakir müəllim, hansı nüfus? Siz Azərbaycanın müdafiə nazirisiniz və bütün dünya bizi məğlub olmuş və öz torpaqlarını geri ala bilməyən bir xalq kimi tanıyır. Siz bunu artan nüfus sayırsınızsa, onda yerdə qalan torpaqları da verin ki, nüfuzunuz 1-5 artsın. Atış vaxtı biz orada dağlar var, dağlara tərəf atırıq. Bizim belə deyək, maketlər dağlar tərəfdə durubdur, tank onu vururmuş. Orada həmişə, deyirəm də, 70 il orada atılır. Dəyib ora, görün necə bu hal baş veribdir, dəyib ora belə çıxır ki, orada indi komissiya işləyir ki, orada dağ ərəfəndə qaya var. Qaya üzər, bu yağışlar olubdur, bilmirəm, atışlar olubdur, qayaya dəyibdir və 18 kilometr uçubdur, gedib düşüb ora. Bu adi dəmirdir, yaxşı ki, heç nə olmuyor. İski söhbətlərdi alayı. Mən bu suala ətraflı cavab verəcəm. Çox geniş verəcəm. İlk növbədə deyim ki, Azərbaycan dediniz ki, xalqı Azərbaycan ordusunun Ali Başkomandan başda olmaqla qələbəsini gözləyir və mən sizə dedim ki, qələbə artıq biz sizə nümayiş elədik. Deyəsən, dünyanın ilk süni intellekti məmurları bizim ölkəmizin qismətinə düşüb. Axı, bizim inkişafımız analogsızdır. Belə analogsız inkişafın da belə analogsız məmurları olmalıdır. Mən bu suala ətraflı cavab verəcəm. Çox geniş verəcəm. İlk növbədə deyim ki, Azərbaycan, dediniz ki, xalqı Azərbaycan ordusunun Ali Başkomandan başda olmaqla qələbəsini gözləyir. Və mən sizə dedim ki, qələbə artıq biz sizə nümayiş elədik. Ən çox istifadə edən adam vardır ki, bəs beynəlxalq hava limanları həbs var deyil ki, əksəriyyəti yolum dünyaya gedəndə Bakı ilə İstanbul arasında
ən belə yaxşı trafik var 2021-ci il üçün və ilk növbədə o mən demişkən ki, sektoriya inkişafçı cürbəcür o biri nazirlər də ümumi milliliyə edirik. Biz nə eləyə bilərik, ağa balıq? Bir kəlmə snayperlərimizə çağırış edib Paşinyanı vurun deyən deputat Aydın Mirzəzadəni də dediyi sözə peşman elədilər. Necə elədilərsə, kişi səhər dediyini dandı. Bu sizi düşündürmür? Düşündürmür ki, haqqı danışan Aydın Mirzəzadəni sözündən döndürən bir qüvvə var. Millət vəkili, hakim partiyanın fəallarından, sözü keçənlərindən olan dəyərli Aydın Mirzəzadəni. Bir düşünün, başınızı bu çalçağırdan, zaurdan, xoşqədəmdən, tolikdən ayırın, ayırın və düşünün. Özümüz öz gözümüzdə Rusiyanı böyüdərək özümüzü kiçirtmişik. Qarabağın açarı Rusiyadadır deyə-deyə Qarabağı istəyənlərin də ərqolunu soyutmuşuq. Qarabağın açarı Rusiyada deyil. Qarabağın açarı bizim qeyrətimizdə, vətənpərvərliyimizdə və səbrimizdədir. Qeyrətinizi oyadın, vətənpərvərliyinizi oyadın və səbrinizi qaldırıb içinizdən o açarı götürün. Bu efirlərdəki çalçağır, dinənçi şov, gündəmi dəyişən şahmarzadələr, afətlər, qaloşlayanlar, quşlayanlar və Gədəbəy kartofunun metroda PR-larını edənlər yalnız bir hədəfə hesablanıb bizə Qarabağı unutturmağa. Nəysə, keçək bugünkü mövzumuza. Keçən bu mürəqdə söz verdiyim kimi sizə bugün Azərbaycanın biznesmen Gənclər və İdman Naziri Azad Rəhimovun və oğlu Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin icraçı direktoru Arif Rəhimovun biznes imperiyası haqqında danışacağım. Bu arada, verilişlərimizdən anında xəbərdar olmaq, onların geniş kütləyə çatmasını istəyirsinizsə kanalımıza abunə olun və verilişlərimizi paylaşın. Rəy bölməsində rəy və təklifləriniz də yazmağı unutmayın, çünki fikirləriniz və təklifləriniz bizim üçün çox önəmlidir. Başlayaq. Azad Arif oğlu Rəhimov 1964-cü il oktyabrın 8-də Bakı şəhərində Quluqçu ailəsində anadan olub. 1971-ci ildə Bakı şəhəri 134 saylı məktəbin 1-ci sinifinə daxil olub. 1981-ci ildə həmin məktəbdə orta təhsilini bitirib və həmin il Azərbaycan Dillər Universitetinin İngilis Dil Fakültəsinin əyani şöbəsinə daxil olub. 1986-cı ildə həmin fakültənin axşam şöbəsini bitirərək İngilis Dil müəllimi ixtisası üzrə ali təhsil alıb. Əmək fəaliyyətini 1984-cü ildə Xətai rayonu 245 saylı məktəbdə Komsomol katibi vəzifəsi ilə başlayıb. 1986-cı ilin iyun ayından 1987-ci ilin noyabr ayına dək Moskva şəhərində həqiqi hərbi xidmətdə olub. 1987-89-cu illərdə Azərbaycan Lenin Komsomolu Gənclər İttifaqının Xətai rayon komitəsində şöbə müdürü, 89-90-cı illərdə Azərbaycan Gənclər Təşkilatları Komitəsinin sədri vəzifəsində işləyib. 1994-98-ci illərdə Rosimesko Məhdud Məsuliyyəti Cəmiyyətinin baş direktoru, 1998-ci ildən 2006-cı il tarixinə dək İtal Dizayn Qapalı Tipli Səhmdar Cəmiyyətinin baş direktoru vəzifəsində işləyib. Gənclər və İdman Nazirinin babası dövlət xadimi Azərbaycan SSR Nazirlər Sovetinin sədri olmuş Sadiq Rəhimovdur. Bu, Wikipediyadan kiçicik bir tanışlıq idi. İndi isə keçək əsas məsələyə. İtal Dizayn. Zənnimcə Azad Rəhimov daha çox nazir kimi yox, məhz İtal Dizayn şirkətinin sahibi kimi tanınır. Xatırladım ki, Azad Rəhimov var dövlətinə əvvəllər biznes fəaliyyəti ilə məşğul olması ilə haqq qazandırır. Azad Rəhimov nazir postuna gətirilməzdən qabaq biznes fəaliyyəti ilə məşğul olub. Onun biznesinin əsasını mebel ticarəti təşkil edib. Azad Rəhimov hələ o vaxtlar Avropanın tanınmış mebel brendlərinin ölkəmizdə satışını həyata keçirib. Ayrı-ayrı məmurların, biznesmenlərin sifarişini yerinə yetirən Azad Rəhimov daha sonra Bakıda İtal Dizayn şirkətini açır. Nazirin ilk şirkəti Bakıda 1996-cı ildə İtaliyanın dəbli mətbəx avadanlıqlarını Azərbaycana gətirməklə fəaliyyətə başlayıb. Şirkət öz tarixi boyu nəinki mebel bazarında möhkəmlənib, həm də yeni, dinamik və diversifikasiyalı biznes yaratmağa nail olub. 1998-ci ildən 2006-cı il tarixinə dək İtal Dizayn Qapalı Tipli Səhmdar Cəmiyyətinin baş direktoru vəzifəsində çalışan Azad Rəhimov bu müddətdə nazirlərin sifarişi ilə Azərbaycana mebel gətirib. Araşdırmamıza elə nazirə məxsus İtal Dizayn şirkətinə aid olan bir neçə mağazaya baş çəkməklə başladıq. Qeyd edək ki, bu qrupa əksəriyyəti şəhərin mərkəzində yerləşən və 215-dən artıq brendin cəmləşdiyi salon və butiklər daxildir. Bunlar Cartier, Idea, Creative System, Villeroy & Boch, Bank & Olufsen, Ambiance, Swarovski, Royal Collection, Yves Delorme, Baccarat Bernardo, Museum, Chopard, Carpets Boutique, Ladro, Roberto Coin, Alexus Baku, Glenpire Time Pieces, Glenpire Jewelry, Rosenthal Christoffel Herrend butikləri
Eurodesign və Trust Eurocom Telekommunikasiya və ID Catering şirkətləridir. Nazirə məxsus holding Avropa və Amerikanın 300-dən artıq şirkəti ilə birbaşa əməkdaşlıq edir. Bu isə o deməkdir ki, açıq rəqabət şəraitində İtal Design qrupun təklif və xidmətləri bazarda ən yaxşılarındandır. Azad Rəhimovun butiklərində olan qiymətlər isə sözün əsl mənasında yandırıb yaxır. Alovlu qiymətlərdən bir neçəsini sizə təqdim edirəm. Öncədən deyim ki, bu qiymətlər köhnə kataloqlardan götürülmüş qiymətlərdir. O qədər varın dövlətin içində şirkətin saytını normal işlədən yoxdur. Deməli, bax bu divanın qiyməti nə az nə çox 7890 avrodur. Yəni təqribən 15 min AZN. Bu çilçırağın qiyməti isə 7830 avro. O da təqribən 15 min AZN. Qonaq dəstinin qiymətlərini eşitməyə hazırsınız? Nə az, nə çox? 45 min avro. Bəli, 90 min AZN. Bu qədər var dövlətdən sonra niyə də nazir olmaq istəməyəsən? Azad Rəhimov mətbuatın gündəminə tez-tez gəlir. Bu gəlmələrdən biri də onun 2010-cu ildə az sonra haqqında bəhs edəcəyim biricik oğlu Arif Rəhimova etdiyi toy olub. Azərbaycanlı məmurların övladlarının toyuna dünyanın ən məşhur müğənnilərini dəvət etməsi barədə mətbuatda dəfələrlə məlumatlar gedib. Bu məmurlardan Gənclər və İdman Naziri Azad Rəhimovun oğlunun toy mərasimi də geniş səs-küyə səbəb olmuşdu. Ay, bu toydur, burada nə etmək lazımdır? Oynamaq! Oynamaq lazımdır! Ay, şair də yaxşıdır! Xəlqimin toy kimi bir avdəti var! Hamı istəyirəm əvvəlki yerinə! Bu gözəl avdətinə hörməti var! Buta sarayında baş tutan toy mərasimində dünyanın bir çox məşhur müğənnisi iştirak edib. Toyda heç kimin çəkiliş aparılmasına imkan verilmədiyini deyən mənbənin sözlərinə görə, hətta mərasimdə xidmət göstərən ofisiantların telefonları da saray administratorları tərəfindən əllərindən alınmışdı. Bu barədə məlumat verən şəxsin sözlərinə görə Azad Rəhimov oğlunun toy mərasiminə dünyanın ən məşhur qruplarından biri olan Black Eyed Peas qrupunu gətirib, iddialara görə Gənclər və İdman Naziri bunun üçün təxminən 1 milyon manatından keçməli olub. Məlumatlara görə nazir adı çəkilən qrupdan başqa İsrailin məşhur müğənnisini də 50 min xərç çəkərək oğlunun toyuna gətirib. Toyda daha çox Rusiya və Avropanın məşhur musiqi qruplarının iştirak etdiyini deyən mənbənin sözlərinə görə nazir oğlunun toy mərasimində ölkənin tanınmış şəxsləri, nazirlər və bir çox hökumət yönümlü media nümayəndələri də iştirak edib. Təkcə Buta sarayının mərasim üçün bəzədilməsindən ötürü 500 min manatın xərcləndiyini bildirən mənbənin sözlərinə görə toy Azad Rəhimova təxminən 2 milyon manata başa gəlib. Onu da qeyd etmədən keçmək olmaz ki, nazirin qudası Gəncənin yeni icra başçısı Niyazi Bayramovdur. Azad Rəhimovun atları da maraq var imiş. Mediada gedən məlumatlara görə Azərbaycanın Atçılıq Federasiyasının nəzdində olan Atçılıq Mərkəzindəki atlardan biri məhz Azad Rəhimovundur. Nazir atının qiyməti təxminən nazına çox düz 300 min manat dəyərindədir. Hələ 2014-cü ildə nazirin Nurçu şəbəkələri ilə əlaqəsi haqqında mətbuatda yazılar getmişdi. Qardaş ölkə Türkiyə mediasına istinad edəndə məlum olur ki, Azad Rəhimovun biznesdəki uğurlarının möhtərəm şəriki də var imiş. Bu barədə mətbuatda gedən iddialara görə nazir hər zaman Nurçu şəbəkəsinə aid şirkətlərlə partnyorluq etməklə yanaşı, həm də demək olar ki, özü də bu şəbəkənin ən parlaq nümayəndələrindən biri kimi fəaliyyət göstərib. Xəbəri verən mənbəyə görə Azad Rəhimova elə Fətullah Gülənin Azərbaycandakı obyektlərini işlədən bir fiqur kimi də xarakterizə etmək olar. Yəni, adı Azad Rəhimova və onun çevrəsinə aid olsa da, əslində bütün bu biznes şəbəkəsi məhz Fətullah Gülənə aid olub. Siz mənə izah edin, nurçuluq nədir və harda bu onların qərargahı harda yerləşir, onların emisarları kimdir, onlar harda görüşürlər, bunlar nə deyirlər və onların məqsədləri nədir və tələbləri nədir, mən həqiqətən də bilmirəm. Bu və digər faktları kifayət qədər ciddi dəlillərlə rəsmi Bakıya təqdim edən Türkiyənin Daxili İşlər Naziri Azad Rəhimovun vəzifə başında qalmasının Fətullah Gülən Camiəsinə rəsmi Bakının dəstəyi kimi qəbul olunacağını ifadə edib, deyən məlumatlı mənbə nazirin postu ilə vidalaşacağını gündəmə gətirmişdi. Lakin Gənclər və İdman Nazirini qoruyan qüvvələr hələ ki bu istiqamətdə müqavimət göstərərək şəriklərinin toxunulmazlığına nail olurlar. Gənclər və İdman Nazirinin istər paytaxtda, istərsə də bölgələrdə idmançılara və gənclərin bu sahəyə marağının artmasına, çalışmamasının arxasında maraqların durmasına inanmaq istəməzdik. Lakin aparılan araşdırmalar göstərir ki, təkcə hər ay rəsmi sənədlərdə yarışların təşkili, Nazirliyin tabiçiliyində olan məktəblərdə müxtəlif adlarla tədbirlərin keçirilməsi adı ilə dövlətin milyonlarla vəsaiti mənimsənilib. Bu barədə mətbuat konfransında danışan nazir çox əsəbi görünürdü. Belə demək olarsa, bu ittihamlar ona çox toxunmuşdu.
Həmin mətbuat konfransında nazir daha bir qalmaqallı məsələyə toxunur ki, bu da deyərdim ki, Azərbaycanın idman naziri üçün çox utanc verici bir çıxış idi. Çünki Zülfiyyə Hüseynova kimi Azərbaycan idmanında adı qızıl hərflər yazılmış bir idmancımıza qarşı onun bu saygısızlığı xəcalətdən başqa bir şey deyildi. Zülfiyyə Hüseynovanın təqaüd haqqında müraciətinə yox deyən nazir bu təqaüdün ona yaşına görə düşmədiyini deyəndə nə düşünürdü görəsən? Dəfələrlə dünya çempionu olan Zülfiyyə Hüseynova idman arenalarında Azərbaycan bayrağını qaldıranda hörmətli Azad müəllim, siz alverlə məşğul idiniz. Ay xanım, işləyirsən, işin var, gücün var. Təəssüflər olsun ki, olimpi idman növündə heç bir yüksək nailiyyət qazana bilmədim. Qazansaydınsa, hələm ki, sən cavan bir qızsan. Bizdə prezident təqaüdü 60 yaşından sonra, 70 yaşından sonra böyük idmanda, idman sayəsində böyük əməyi olan insanlara verilir. Gücü arvadlara göstərirsən. Səni kişi bilirdim. Zülfiyyə Hüseynova kimi məğrur qadın nazirə cavab verməyə bilməzdi və o sözünü dedi, sitat. Əlbəttə, mən nazirimiz kimi bizneslə məşğul olmuram və ona görə də yaxşı maaş mənim nəzərimdə onların düşündüyü qədər deyil. Həm də yəqin ki, prezident təqaüdü daha çox şərəfli addır və mən də bu adı alnı açıq idmanı göstərdiyim xidmətin yüksək qiyməti kimi almaq istəyirəm. 1995-ci ildə olimpiya oyunlarında mən çempion olanda hamı ilə birlikdə erməni generalını da Azərbaycan himni və bayrağının ayağına qaldıranda Azad Rəhimov harda idi? Bir halda ki, nazirlik mənim bu təqaüdü almağıma mani olmur, onda qoy ərzəmə qol çəksinlər, mən təqaüdümü alım. Söz verirəm ki, pulu son qəpinə kimi biznesmen nazirimizin hesabına köçürəcəm. Al, bu da sənə cavab, necə deyərlər, nakaut. Kim nə deyir desin, nazirimiz yaman işləyir. Bilmirsən pullarını sayır, bilmirsən tikiləcək idman komplekslərinin və ya keçiriləcək idman oyunlarının büdcəsini hesablayır, ya da bilmirəm, axırı nə isə məşğuldur ki, gecələr yatmır. Bunun nəticəsidir ki, 2018-ci ildə Azərbaycan Silahlı Qüvvələrinin 100 illiyi münasibəti ilə Azadlıq meydanında keçirilən hərbi paradda kişinin yuxu tutur. Eyni ilə mən avtobusda gələndə necə mürgüləyirəmsə, nazirimiz də o vəziyyətdə idi. Amma indi gəl dilləndi, prezidentin iştirakı ilə keçirilən konfransda yatmış Şuşanın icra başçısı Bayram Səfərov kimi üzvə dayanacaq ki, gözümə işıq düşürdü. Lay lay dedim yatansan, qızıl gülə batasan. Bu yaxınlarda gündəmə gələn daha bir məsələ isə Tofiq Bəhramovun heykəlinin gizlədilməsi məsələsidir. Mətbuatda gedən yazılara əsasən Tofiq Bəhramov adına Respublika stadionunda Tofiq Bəhramovun məşhur heykəli yoxa çıxıb, daha doğrusu elə bir yerə aparılıb ki, varlığı ilə yoxluğu bilinmir. Bir neçə il əvvəl gizlədilən heykəlin acı taliyyə ilə bağlı məsələni tanımış idman jurnalisti Aydın Bağırov Tofiq Bəhramovun yoxa çıxan heykəli yazısında yenidən gündəmə gətirib. İdman tariximizə laqeyd münasibətdən bəhs edilən yazıda heykəlin yoxa çıxarılmasının tarixinə toxunub və bunun neqativləri sadalanıb. Deməli, 2012-ci ildə stadionda aparılan təmir işləri zamanı Bəhramovun heykəli götürülüb və arenanın inzibati binası ilə stadionun idman sarayının qarşısında yerləşdirilib. Həmin vaxt rəsmi olaraq belə bir açıqlama verilib ki, bu dəyişiklik həm stadionun əsas girişinin qarşısını genişləndirmək, həm də abidənin inzibati bina qarşısında daha möhtəşəm görünüşünü təmin etmək məqsədi ilə edilib. Bəs o inzibati bina harda yerləşir? 2012-ci ildən üzü bu yana əvvəlcə Neftçinin, daha sonra Qarabağın Avrokubok maçlarına gələn üst-üstə yüz minlərlə azarkeşin həmin binadan da o heykəlin varlığından da xəbəri olmayıb. Çünki elə bir yerdə yerləşir ki, onu oyunlara gələn azarkeşlərin 3-5% görə ya görməyə. Qəribəsi isə odur ki, heykəl stadionun əsas girişinin qarşısını genişləndirmək adı ilə oradan götürülüb. Halbuki, o ətrafdakı yaxşılığı ilə birlikdə cəmi 20-25 metr ərazini əhatə edib və bunun 8 il ərzində arenaya gələn yüz minlərlə azarkeşə heç bir maneçəliyi olmuyub. Əksinə, Tofiq Bəhramovun heykəli stadionun memarlığına əlavə rəng qatıb. Gələn xaricilər də bugünədək Tofiq Bəhramovu tanımayıblarsa da, onun şəxsiyyəti ilə maraqlanmağa başlayıblar. Ümid edirəm ki, bir gün Gənclər və İdman Nazirliyi heç olmasa bu suala bir dolğun cavab verəcək. Deyir, adamın gərək oturub durduğu kuruq da güclü olsun. Azad Rəhimovdakı kimi. Zarafat deyil. Kliçko ilə oturub pəncə-pəncə olurasan. Hə, hələ siz onun ingilis dində sağlıq deməyini görməmişsiniz. Fast and very good. Repeat that. For the person organized this conference.
ifadənizlə, bir kaş kəlmə söz ifadəsində əşəd bir ehtiyacım. Elə Klitşko demiş, keçək burdan nazirin oğlu, yox, biricik oğlu Arif Rəhmova. Ukraynanın paytaxtı Kiyevin meri, tanınmış siyasətçi və boksçu Vitali Klitşkoya Bakıda 5 otaqlı mənzil hədiyə olunmuşdu. Belə ki, 2017-ci ilin oktyabr ayında Dünya Boks Şurasının Bakıda işinə başlayan 55-ci konvensiyasında iştirak etmək üçün Vitali Klitşko Azərbaycana gəlib. Həmin tədbirdə Dünya Boks Şurasının prezidenti Mauricio Süleyman, məşhur boksçular Vitali Klitşko və Evander Holyfield, Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimova çempion kəməri hədiyə edirlər. Həmin tədbirdən sonra Nazir Azad Rəhimov və oğlu Arif Rəhimov, qonaqlar Vitali Klitşko, Mauricio Süleyman və Evander Holyfield Bakıdakı Teleqüllə restoranında axşam yeməyində bir araya gəliblər. Ziyafət zamanı Azad Rəhimov, Evander Holyfield və Mauricio Süleymana bahalı İsveçrə saatı hədiyə edib. Nazir oğlunun Vitali Klitşkoya hədiyəsi isə gözlənilməz olub. Belə ki, Arif Rəhimov Bakıda sahibi olduğu Renesans Palas yaşayış kompleksindən 5 otaqlı mənzilin açarını Vitali Klitşkoya uzadaraq hədiyyəsini təqdim edib. Şam yeməyi zamanı Arif Rəhimov təsisçisi olduğu AS Group şirkəti tərəfindən Bakıda həyata keçirilən mega layihələr haqqında məlumat verib. Nazir oğlu Vitali Klitşkodan Ukrayna tikinti bazarına girmək üçün kömək istəyib. Sonuncu Arif Rəhimovun bu istəyinin mümkün olduğunu bildirərək, işi danışmaq üçün onu dekabr ayında Kiyevə dəvət edib. Nodar müəllim, Nodar müəllim, Nadir müəllim, Nodar müəllim, o mən quru balıq üçün havaq sınavat edə bilərəm. Ana, tönlü balıq istəyənin... Bəli. Havaq narahat edə bilərəm. Həmişə. Arif Rəhimov bir çox məşhur şirkətin təsisçiliyini edən gənc iş adamlarından sayılır. O, AS Group şirkətlər qrupunu 2003-cü ildə qurub. Şirkətlər qrupu dövlət və özəl sektorda kompleks layihələr həyata keçir. Buna infrastruktur layihələrinin həyata keçirilməsi, mülki inzibati və sənaye obyektlərinin tikintisi daxildir. Şirkət eyni zamanda çınqıl, qum, arma karkas, beton və beton məhsullarının dəmir-beton məmulatlarının iri istehsalçısıdır. AS qrupa AS İnşaat, AS Tikinti, AS Georgia, AS Bezix, Alkohol, AS Agro, Co, törəmə şirkətləri daxildir. Şirkət Bakıda 4 böyük yaşayış kompleksi tikdirib. Onlar Renesans Palas, Dirsi, Park Residence, Villa Siena-dır. Vitali Klitşkonun mənzil hədiyə aldığı Renesans Palas Yasamal rayonu Zahid Xəlilov küçəsində yerləşir. 18 mərtəbəli binada orta təmirli mənzilin qiyməti 500-700 min manat arasındadır. Arif Rəhimov 13 ildir ki, Azərbaycanın Gənclər və İdman Naziri olan Azad Rəhimovun yeganə övladıdır. Orta məktəbi Bakıda bitirən, daha sonra Azərbaycan Dövlət İqtisad Universitetində oxuyan Arif Rəhimov ardından ali təhsilini İngiltərənin paytaxtında davam etdirib. Azərbaycan, rus və ingilis dillərini bilən Arif Rəhimov 2011-2012-ci illərdə Londondakı Kass Business School-da neft və energetika sənayesi ixtisasına yiyələnib. 2009-cu ilin oktyabrından 2011-ci ilin noyabrına dək Azərbaycan Dövlət Neft Şirkətində maliyyə meneceri vəzifəsində işləmiş Arif Rəhimov sonradan Dıdılar Qrup adlı özəl şirkətini qurub və hazırda da ona rəhbərlik edir. Arif Rəhimov yuxarıda da qeyd etdiyimiz kimi bir çox məşhur şirkətlərin sahibidir. Hazırda həmin şirkətlərə özünün təyin etdiyi adamlar rəhbərlik edir. Bununla paralel Arif Rəhimov 2013-cü ilin dekabrında Baku F1 adlı şirkət yaradıb. 2014-cü ilin yanvarında şirkət adını dəyişərək Baku Grand Prix MMC olub. Hazırda isə Bakı Şəhər Halqası Əməliyyat Şirkəti adını daşıyır. Bu, həmin şirkətdir ki, 2016-cı ildən sağlıq olsun 2025-ə kimi keçiriləcək şəhər əhalisinin gününü qara edən Formula 1 yarışlarının təşkilatçısıdır. Formula 1-in Azərbaycan xalqına və dövlət büdcəsinə vurduğu ziyandan və Azad Rəhimovun büdcəsinə gətirdiyi gəlirlərdən keçən dəfə danışdığımızdan bu dəfə istəyirəm ki, sırf onun şəxsi biznesindən danışaq və keçək tikinti sektorunda olan şirkətlərinə. Dıdılar qrupu, qərbatdır, düzdür. Formula 1-in təşkilində iştirak etmək məqsədi ilə 2016-cı ilin fevralında Arif Rəhimovun başçılığı ilə daha bir şirkət BCC Commercial MMC yaradılıb. Avtomobil yarışları Arif Rəhimovun atasının nazir kimi nəzarət etdiyi sahəyə ayrılan dövlət vəsaitindən xeyir götürdüyü heç də yeganə qazanc mənbəyi deyil. 2015-ci ildə Bakıda keçirilən 1-ci Avropa oyunlarının yarış arenalarının bir çoxu yerli mediada ona aid olduğu bildirilən Dıdılar Qrup şirkətlər qrupu tərəfindən inşa olunub. Əlbəttə ki, yenə heç bir tender və müsabiqə olmadan.
Gənclər və İdman Nazirliyi 100 milyonlarla manat smeta dəyəri olan idman qurullarının tikintisini, eləcə də Baku Kristal Hall'un Avropa oyunlarına hazırlanmasını Dıdılar qrupa həvalə edib. Adı gedən şirkət 2013-cü ildə yaradılıb və sonradan adını dəyişərək Dıdılar İnşaat Qapalı Səhmdar Cəmiyyəti adlanıb. Bu şirkət də BCC Komersiyalla eyni hüquqi ünvanı paylaşır. Bakı şəhəri Tələt Şıxaliyyət küçəsi ev 20. Bu məkan həm də inşaatçı 3 MMC-nin hüquqi ünvanıdır. İnşaatçı 3 şirkətinin rəhbəri Qeys Məmmədoğlu Siracılıdır. Qrupa Mega Holding Qapalı Səhmdar Cəmiyyəti, Mega Design, Monolith Beton, Azven, Yeni İnşaat, Intex, İşkom, Mega Makina MMC kimi şirkətlər daxildir. Naziroğlunun Dıdılar qrupu əslində 1999-cu ildən fəaliyyətə başlayan inşaatçı tikinti firmasının varisidir. Hazırda Bakının rayonlarında tikilən premium və deluxe siniflik komplekslər bu qrupun məhsuludur. Amma bir sual açıq qalır. Həmin şirkəti yaratmamışdan əvvəl sadəcə 2 il, 2009-cu ilin oktyabrından 2011-ci ilin noyabrına dək Dövlət Neft şirkətində maliyyə meneceri vəzifəsində işləyən Arif Rəhimov belə geniş biznes layihələri həyata keçirmək üçün ilkin maliyyəni hardan əldə edib? Dıdılar qrup paytaxtın Bayıl qəsəbəsində Bakı bulvarının yeni salınan hissəsində yerləşən və ümumi sahəsi 72 min kvadrat metr olan su idmanı sarayını da inşa edib. Bundan başqa Bərdə, Şirvan, Xaçmaz, Daşkəsən, İmişli, Cəlilabad, Mingəçevir, Ağcabədi, Tovuz və Göygöl rayonlarındakı idman olimpiya kompleksləri məhz Dıdılar qrup tərəfindən layihələndirilib və tikilərək istifadəyə verilib. Bu komplekslərlə bağlı müəmmalar isə lap dərindir. Belə ki, onların sifarişinin necə, hansı səbəblər və şərtlərlə verildiyinin sirr olması bir yana, bu istiqamətdə xərclər də mübahisə mövzusudur. Söhbət az qala bir-birinin təkrarı olan həmin komplekslərin hər birinin başa gəlməsi xərcləri arasındakı kəskin uçurumdan gedir. Məsələn, Qəbələ Olimpiya İdman kompleksinin tikintisinə 11 milyon xərcləndiyi halda Şirvan Olimpiya kompleksinə 6,8 milyon, Xaçmaz İdman kompleksinə isə 8 milyon xərclənib. O da maraqlıdır ki, adətən özü və Nazirliyi barədə tənqidlərə bir qayda olaraq susqunluq nümayiş etdirən Azad Rəhimov bir neçə il bundan öncə bu mövzuda kütləvi informasiya vasitələrinin yazdıqlarına nəyə görəsə dərhal və kəskin reaksiya vermiş, hətta ANS telekanalı məhkəməyə vermək istəmişdi. Acaba o kimdir ki, məni, mən Rıza bəyi təhqir etsin? Mənim kimi söz və qələm ustasını, qəzetlər padişahını, miskin bir məcmuaya safqın adlandırsın, namussuzlar! Britaniyanın komersiya şirkətlərinə dair rəsmi bilgilərə görə 2012-ci ilin fevralında Arif Rəhimov və Qeys Siracılı Londonda RGS Construction Ltd. ortaqlığı qurublar. Şəriklər 2014-cü ilin dekabrında şirkətin adını dəyişərək R&Co Trading Limited qoyurlar, daha sonra isə onu ləğv edirlər. Dıdılar İnşaat Bakıda Green Palace, Green Park, Gülüstan, İzmir, Mega City, Astoria, Gənclik, Bayıl, Dream Tower yaşayış komplekslərindən başqa Səudiyyə Ərəbistanında 2 və 3 mərtəbəli 100-ədək kotec inşa ediblər. Türkiyənin biznes qeydiyyat məlumatlarına görə bu ölkədə Qeys Siracılının yaratdığı Dıdılar Qrup Qayrimenkul Yatırım Limited və Dıdılar İnşaat Turizm Otelçilik Qida Limited şirkətləri fəaliyyət göstərir. Onu da qeyd edim ki, dövlət başçısının 2015-ci ildə imzaladığı sərəncama əsasən Qeys Siracılı İnşaatçılar Günü Peşə Bayramı münasibətilə və Azərbaycan Respublikasında tikinti kompleksinin inkişafında xidmətlərinə görə əməkdar mühəndis fəxri adına layiq görülür. Arif Rəhimovun son tikinti tender qələbəsi isə Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən elan olunan 20 milyonluq layihənin qalibi olmasıdır. Belə ki, keçirilmiş investisiya müsabiqəsinin qalibi AS Tikinti MMC Bakı şəhəri Yasamar rayonu xarici dairəvi avtomobil yolunun kənarında 15,4 hektar ərazidə 6 ədəd çox mənzilli yaşayış binasının tikintisi üçün investisiya qoyuluşunu həyata keçirməlidir. Bax belə əziz tamaşaçılar, dünyada bu qədər düşməni olan ikinci millət deyərdim ki, yoxdur. Dünya bizə düşmənçilik edir, biz özümüz özümüzə düşmənçilik edirik. Allah bu qədər düşməni bizə verib ki, bəlkə bu millət düşmənə qarşı birləşə, amma biz heç bir düşmənə qarşı birləşə bilmirik, o ki qaldı bütün düşmənlərə. Üzümü bir-birinə haralısan deyib millətini ayıranlara tuturam, birləşin. O haralısan deyib ayrı seçkilik saldıqlarınızla birləşin, hər iki gec deyib birləşin. Çünki birləşməsəz o yerdə qalan torpaqları da itirəcəksiniz və gün gələcək ki, haralısan deməyə vətəniniz belə olmayacaq. Şuar yadıma düşdü, özünə qayıt Türkoğlu, sən özünə qayıdanda daha böyük olursan. Demək, biz özümüzdə deyilik. Demək,
mərdliyimizə, igidliyimizə, qeyrətimizə və bu vəsilə ilə torpaqlarımıza qayıtmalıyıq. Bugün ermənini bizim gözümüzdə düşmən obrazından çıxarmaq istəyən vətən xainlərinə qarşı birləşin. Var dövlətinizi talayıb Avropada banklara yatıran talançılara qarşı birləşin. Qara qızılı cibinə doldurub sizi qara günə qoyanlara qarşı birləşin. Fuad Abbasov kimi vətən oğullarına oyun oynayan arvadı kürəkəni erməni olan qanı mundarlara qarşı birləşin. Dilinizi, dininizi sizə qadağan edənlərə qarşı birləşin. Bizim birləşməyimizi Cənubi Azərbaycan gözləyir. Baxın, bir zaman səbrin, qorxunun nəticəsi olaraq iki yerə parçalanan Azərbaycanımızın arazının o tayında qalan 35 milyon həmvətənimizin birliyinə, vətənpərvərliyinə, qeyrətinə baxın. Acı da olsa nümunə götürün. Biz bir soydanıq, biz bir millətdənik, biz bir ailədən bir evdənik. Bir qandan olan qardaşlarınızın torpaq vətən sevgisinə baxın. Yoxsa torpağı vətəni sevmək üçün mütləq qürbətdə vətən həsrətini çəkməliyik. Qırmızı qurdlar, qeyrətinizə qurban, birliyinizə qurban, torpağınız, vətəniniz Azərbaycana qurban. Nə yaxşı ki, varsınız. Nə yaxşı ki, sizə baxıb qürur duymaq xoşbəxtliyini nəsib edirsiniz bizlərə. Keçmişi tarixə qızıl hərflərlə yazılan qeyrətli xalqım. Baxın, özünüzə, keçmişinizə və bu gününüzə yaxşı baxın. Ayılın. Ayılın qəflət yuxusundan, ayılın ki, gələcəyiniz uğurlu olsun. 3-2-3 Təbriz Bakı Ankara 3-2-3 Təbriz Bakı Ankara Yaşa Savarandan ağırdır sinində sənin yükün, teleküzgü, radio, mətbuat çoxdan ölgün. Yox, sən ölməməlisən, hələ ki gedib gələn nəfəsinlə silahlan. Qəfəsdəsənsə, qır, şart, qəfəsinlə silahlan.